Musa, ben önce istiyordum ki, sizinle başlayaq ki, bu ermənilərin, separatçı Ermənistan rejiminin ölkəmizə hücumlarının bir xronologiyasını həm bizə, həm tamaşaçılarımıza bir xatırladaq. Çünki bilavasitə ilə sizin sahənizə uyğundur, beynəlxalq münasibətlər və bunun tarixi fonunda onların kəsbkarlığının bir xronologiyasından istərdim başlayaq. Buyurun. Dəvət üçün ilk növbədə sizə təşəkkür edirəm. Ermənilər Cənubi Qafqaza gəlmədilər. Çar Rusiyası tərəfindən strateji məqsədlər üçün 19-cu əsrin birinci yarısında Cənubi Qafqaza köçürülüblər. Azərbaycanlılara məxsus torpaqlara yerləşdirilirlər. Azərbaycanlıların hesabına varlanıblar, təşkilatlar yaradıblar. Sonra böhranlı anlarda azərbaycanlıları sıxışdırıblar. Hədəf tarixdə olmayan uydurma böyük Ermənistan yaratmaq olub. Böhranlı anlarda həmişə azərbaycanlılara qarşı erməni terror siyasi təşkilatları qırğınlar törədiblər. Bu 1905-6-cı illərdə olub, birinci dünya müharibəsi illərində də olub. İlk dəfə bu soyqırımlar törədilib Şərqi Anadoluda, sonra Cənubi Azərbaycanda, sonra Cənubi Qafqazda Tiflis quberniyası, İrəvan quberniyası və indiki Azərbaycan ərazilərində. Cənubi Qafqazda Ermənistan adlı bir dövlət heç bir zaman olmayıb. 1918-ci ildə Azərbaycan türk torpaqlarında Ermənistan yaradılıb, Daşnak Ermənistanı və İrəvan şəhəri Azərbaycan Milli Şurası tərəfindən ermənilərə paytaxt olaraq verilib. 20-ci ildə Ermənistan sovetləşdirildi. O sovetləşdirilməyə qədər Ermənistanda dövlət siyasəti oldu. Terror, irqçilik və şovinizm. Daşnak Ermənistanda əhalinin sayı azaldı. Kimlər azaldı? Azərbaycanlılar kütləvi şəkildə qırılırlar. Bununla bağlı erməni məmurlarının özlərinin tərtib etdiyi sənədlər də var. Eyni zamanda Yezdi kütlər, bəzən Yezdi də yazır, Yezidilər də kütləvi şəkildə qırılır, onların da sayı azalır, Rusların da sayı azalır və digər millətlərin də sayı. Yəni, Ermənistanda, Daşnak Ermənistanda terror, irqçilik, dövlət siyasəti səviyyəsində Daşnak Ermənistanında çevrilir. Ermənistan SSR yaradılandan sonra Ermənistan komunistləri başqa ad altında Daşnak siyasətini davam etdirirlər. Yəni, forma. Komünistdir, bolşevikdir, amma siyasət daşnak siyasətidir, şəraitə uyğun olaraq dəyişdirilir. Bu şəraitdə onlar nə istəyirlər? Torpaqlar istəyirlər, əsas ərazi iddiaları ilə sürürlər həm Azərbaycana qarşı, həm Gürcistana qarşı və eyni zamanda xaricdən ermənilərin gətirilməsi planları var. Yəni, bundan saatlarla, günlərlə danışmaq olar. Yəni ki, bugün baş verənlərin tarixi məsafəsi çox keçmiş illərə dayanır. Yəni, bugün onların Tovuzdan ölkəmizə və milli ordumuza təxribatlarının dərin kökləri var. Hansı ki, onların bugün paytaxtı olan elə İrəvan şəhəri də Azərbaycanın olub. Düzdürmü? Bəli, təbii. İndi bugün onların Tovuzdan təxribat törətmələri də təsadüfü deyil, mən belə başa düşürəm ki. Baxın, burada bir sıra səbəblər var. Hörmətli tamaşaçılarımız, bizim millətimiz çox zəkalıdır. Hər halda bilməlidir. Birincisi, Ermənistan mənim düşüncəmə görə belə hesab eləyirdi ki, Dağlıq Qarabağ və ətraf rayonlardakı o cəbhə boyu və yaxud da atəş xəttindən diqqəti yayındırsın, gətirsin dövlət sərhəddinə, dövlət sərhəddində hərbi ixtilafı törətsin, deməli, diqqəti yayındırdı oradan, beləliklə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını cəlb eləsin orada. Rusiya, Belarus, Qazaxıstan və digərləridir. Bunları cəlb eləsin ki, yardıma çağırsın ki, orada belədir, əgər bir ölkənin ərazisinə, sərhədlərini digəri pozarsa, müqavilə iştirakçı olan ölkələr yardım eləməlidirlər. Birinci hədəf bundan ibarətdir. Burada başqa bir neçə hədəf də vardı.
Ermənistan daxilində vəziyyət çox çətindir, siz bilirsiniz ki. Sosial partlayışın astanasındadırlar. Ümumiyyətlə, Paşinyan dövlət adamı deyil, küçədən gəlib. Ermənistanda demokratiya barədə danışmağın qətiyyən yeri yoxdur. Çünki bir ölkədəki parlamentdə götürürlər, terror törədirlər, deputatları güllələyirlər, namizətləri güllələyirlər, prezidentliyə namizətləri. Ermənistanda hakimiyyət həmişə çevriliş, bir xaotik vəziyyətlərdir. Çevriliş yolu ilə olub. Yəni, Ermənistan və demokratiya tərs mütənasib anlayışlardır. Belə bir şəraitdə Paşinyan həm də müxalifəti həbsə atır. Orada məhkəmələr qərarları Paşinyanın göstərişi ilə qəbul edirlər. Prokurorlar sanksiyaları Paşinyanın göstərişi ilə qəbul edirlər. Yəni, demokratiya bir növ məsəkkiyə çevrilir. Bu vardır. Və burada əslində terrorist, nasist bir rejim qurulub. Və Paşinyan bu diqqəti yönəldib, hesab eləyirdi ki, sərhəddə bir ixtişaş törətsin, Azərbaycan ərazisində qarşılıq yaratsın və Ermənistan dünyaya haqqı yaratsın ki, Azərbaycan bunu törətdi. Amma Paşinyan istəyinə nail oldu, olmadı. Olmadı. Yəni, kollektiv təhlükəsizlik müqaviləsini dəvət eləmək istəyirdi, ona baxmadılar. Bütün bunların hamısı nə üçündür? Biz bunun bir sual veririk ki, nə üçün beynəlxalq aləm Ermənistanı müdafiə eləmədi. Azərbaycan ordusu qalxdı, vurdu Ermənistanı. Yəni, tək bətək qalanda, bunu hörmətli tamaşaçılarımız da bilməlidirlər. Heç bir erməni əskəri Azərbaycan əskərinə üstün gələ bilməz. Azərbaycan əskəri qalib gələr. Tək bətək qalanda Azərbaycan ordusu Ermənistan ordusunu əzər və qısa müddətdə İrəvanda otura bilər. Yəni, o əraziləri də ermənilər tək başına heç bir zaman işğal eləməyiblər. Və baxın, Azərbaycan döyüş meydanında gücünü göstərdi. Ermənistan istəyirdi ki, diplomatik sahədə beynəlxalq güclərin diqqətini özünə cəlb eləsin. Ermənistanı müdafiə eləyən olmadı. Məsələn, Türkiyə açıq şəkildə mövqe ortaya qoydu. Nüvə dövləti olan Pakistan və digər dövlətlər Ukraynanın açıq mövqe qoydular. Deməli, diplomatik siyasi sahədə də biz qələbəni qazandıq. İndi fikir verin, hərbi sahədə qələbə, diplomatik siyasi sahədə qələbə, onun arxasıca xaricdə erməni lobbisi işə düşdü, ABŞ Kongresində qərar qəbul edilməsini istədi. Amma nə oldu? Bu dəfə də bunların ağzının üstünə bir şillə vuruldu. Əslində, Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalı faktı tanındı. Bəli. Və Tovuz döyüşləri nəyi göstərdi? Bütün ölkələrin hamısı dedilər ki, bu problem dinc yolla həll olmalıdır. Problem nəyin nəticəsində yaranıb? İşğal nəticəsində yaranıb. Xaricdən Ermənistanın hərbi təcavüzü nəticəsində yaranıb bu problem. Deməli, Ermənistanın hərbi təcavüzü nəticəsində yaranan problem həll olunmalıdır. Bax, bütün bu uğursuzluqlar, Ermənistana vurulan zərbə, heç şübhəsiz, heç bir mübaliğəyə yol vermədən, Cənab Prezidentimiz İlham Əliyevin apardığı siyasətin nəticəsindədir.